Salam hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir həyət evi satışa çıxıb. Bura həyət idi. Ev mərkəzdə yerləşir. Ev 3 otaqdan ibarətdir. Bu dəhlizidir. Sanitar qovşağıdır. Ayrı-ayrı. Duş kabinəsi var. Bura mətbəxidir. Qonaq otaqdır bura. Kombi sistemdir. İstilik sistemi mərkəzi istilik sisteminə qoşulub. Aylıq 7 manat pul verilir istilik sisteminə. Bura yataq otağının biri. Çox gözəl bir yerdə yerləşir. Bura isə ikinci yataq otağı. Evin ilki qiyməti təyin olunub. 75 min manat. Real alıcı olsa indirim olunacaq. Evin yan tərəfində əlavə yer var. Aşağı istədici zəmisi var. Belə bir yer var burada. Əlavə tikinti üçün yer qoyulub burada. Əlavə 2 otaq üçün yer qoyulub. Kimə qismət olsa burada özü nəsə edə bilər. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrə ilə əlaqə saxlasın. Biz ətraflı məlumat verərik. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun. Bugünə bu qədər. Təşəkkür edirik.